Avropa İttifaqının Qafqaz və Gürdüsstan böhranı üzrə xüsusi nümayəndəsi Toyevokların Laçın dəhlizi ilə bağlı dedikləri Xan kəndi separatçılarını özündən çıxardı. Avropa İttifaqının Qafqaz və Gürdüsstan böhranı üzrə xüsusi nümayəndəsi Toyevokların Laçın dəhlizinin blokadası ilə bağlı vəziyyətlə bağlı mövqeyi neytral vasitəçi statusunu saxlamaması baxımından ciddi suallar yaradır. Xan kəndindəki qondarma rejimin xarici işlər nazirliyi onların açıqlamasını etiraz olaraq yaydığı bəyanatda belə deyilir: Yata salaq ki AP-yə müsahibəsində Toyevqlar deyib ki, Bakının Laçın yolunda nələrin daşınması ilə bağlı şəffaflığın təmin olunması istəyi legitimdir. Çünki biz Laçın yolundan yərgənliyi daha da artıran məhsulların daşınmasını Hər hansı hərbi və qeyri-qanuni məqsədlər üçün istifadə olunmasını istəmirik. Məncə bu şəffaflığın əldə olunması ilə bağlı hansı yolların, hansı vasitələrin olması müzakirələrin və danışıqların mövzusudur. Düşünürəm ki, bunun bir neçə yolu var. Hesab edirəm ki, Ermənistanda belə bir fikir var ki, bunlar iki ayrı məsələdir. Təbii ki, bizim fikrimiz budur ki, şəffaflığın olması Həqiqətən qanunidir. Eyni zamanda insanlar üçün, Qarabağ Ermənləri üçün təhlükəsiz hərəkət edə bilmək hüququ da vacibdir. Avropa İttifaqının xüsusi nümayəndəsi vurğulayıb: Ermənləri qəzəpləndirən buçəklər Azərbaycanın Laçın dəhlizi ilə bağlı tələblərini legitim hesab edir. Separatsiya rejimin qondarma qurumu isə hesab edir ki, Azərbaycan 3-ə yaxındır ki, qanunsuz olaraq Laçın dəhlizini bloklayır və bununla nə ingə 9 Noyabr 2020-ci il Tarixlə üçtərəfli bəyanat üzrə öhdəliklərini pozur, həm də Erməni xalqının fundamental hüquqlarını çoxuş şəkildə pozur. Separatçılar bəyanatda Beynəlxalq Ədalət Məhkəməsinin Laçın dəhlizi ilə bağlı qərarını xatırladıb. Bunun fonunda Bakının qeyri-qanuni ifadələrini dəstəkləyən bəyanatlar Azərbaycan tərəfinə kart blank kimi qəbul edilir. Əgər Avropa İttifaqının xüsusi nümayəndəsi həqiqətən də regionda gərginliyi artıran hərəkətlərdən narahatsa, o zaman biz Azərbaycanın hərbi təxribatlarına təcavüzkâr və millitarist bəyanatlarına diqqət yetirməyi tövsiyə edirik deyə vurğulayıb. Gedidəki klar martın 9-da Twitter hesabında son vaxtlar ölümlə nəticələnən toqquşmaların sayından və atışmalarla bağlı yeni xəbərdən dərin narahat olduğunu bildirib. Zorakılığa heç bir əsas yoxdur. Bütün məsələlər yalnız danışıqla yolu ilə həll edilməlidir. Bölgeyə qarşıdırmalarından kifayət qədər zərər çəkib, davamlı və ədalətli sülh üçün birgə çalışmağın vaxtıdır deyə o bildirib.